Məndə bizim məhkəmələrin qərarı var. Şahbazın danışdıqları, tutulması, bizi satması, Erməni agenti olması orada yazılıb. Mən indiyənə qədər susurdum. İstəmirdim bu məsələni açıqlayım. Qoy cəmaət görsün ki, Bakıda olan Ermənilər bu Ermənnini öyrədib. Orda məni tutdurdular. Həsəni öldürtdürdülər. İndi də burdakı Ermənilər Şahbazı müdafiə edib, onun işlərinin üstünü örtbasdır edir. Amma onlar bilmir ki, üç məhkəmə sənədinin qərarı məndədir. Burda bir məsələ var. Şahpas Fermaya Ermənlilərin yanına gedib və orada YouTube səhifəsinə girərək mənim şəklimi çıxartdırıb, bütün Ermənistana yaydırıb. Yalandan da deyir ki, mən Əskərova arxamca çəkib vurdum. Düzdür, o məni bir neçə dəfə vurub və bu əmri də Ermənlər verib. Burda Həsənin ölüm məsələsi var. İndi hər şeyi açıqlayacam. Həsən ayın 9-da tutulmayıb. Burda əlimdə məhkəmənin sənədləri var. Şahpas ayın 8-də tutulub. Həsən ayın 11-də öldürülüb. Mən isə ayın 14-də tutulmuşam. Bütün bu sənədlərin hamısı məndədir. Mənim haqqımda yazılan kitabda Şahbazın həyat yoldaşı Albina'nın əli ilə Qarabağ'a göndərilib. İndi Bakıdakı Erməni agentləri ki var, həmin o adamlar istəyirlər ki, Şahbazın işlərinin üstə açılmasın. Həsənin başını baxmışam. Onun başına tapancayla atəş açıblar. Həsən öz özünü vurmuyub. Həsənin qıçından 2 güllə dəyib. Şahpas 2 dəfə Dubinka ilə başımdan vurdu və mən paraliz keçirdim. Bir tərəfim işləmədi. Həkimlər ayaqlarımı güclə bərpa etdi. Ondan soruşdum ki, sən məni niyə vurursan? Dedi ki, günahını boynuna almırsan. Günahını boynuna al. Amma indi mətbuat açıqlama verib deyir ki, mən Əskərovu belimdə daşmışam. Sən məni haçam belində daşmısan. Mən onun haqqında Şuşa türməsində ayaq yolunun bəyrindəki boruya bütün bu məlumatları yazıb qoymuşam öləcəyimi düşündüm və ona görə də məlumatları borunun içinə qoydum ki, nə vaxtsa torpaqlar işğaldan azad ediləndən sonra Azərbaycanlılar bu məlumatı bilsinlər. Ərizə yazıb bildirdim ki, bu agent olduğuna görə onunla bir otaqda qalmıram. Utanmadan Azərbaycan bayrağımızı çiyininə taxıb, amma o bayrağı məhkəmədə təhqir elədi. 20 dəfə getmişdim Qarabağa. Bir dəfə Şahbaza apardım və onda da bizi sattı. Həsən də öldürüldü.